Azərbaycan özü bu məsələni həll edir. Və mən 27 sentyabr hadisələrindən əvvəl demişdim Ermənistana, gəl təkbətək vuruşaq, baxaq kim kimdir. İndi nə oldu? Hər gün bir dünya liderinə zəng eləyir Paşinyan. Hər gün. Mən heç kimə zəng eləməmişəm. Məkanım Qobustandır, rayonum Qaradağ. Azərbaycan ölkəm mənim, torpağım Qarabağ. Ordumuza qüvvət versin, ən uca yaradan. Ölkələr də seçə bilmir, ağı Qaradan. İt kimi qaç görüm bəladan. Balağına giri toğlu, kömək istə mamadan. Çıxın qaçın aradan, keçib güllə darağa. Sikib sizin soyunuzu, kəsəcə marağa. Anılar da sizə acı, bizə isə xoş qalacaq. Tom və Jerry qayıdıb, hadi koş balaca. Küçüklərin başın kəsib yığacam boş bagaja. Başınla attığım papaq hələ çox boş qalacaq. Ya Qarabağ, ya ölüm, başqa yol yox artıq. Yol yox artıq. Ya Qarabağ, ya ölüm, başqa yol yox artıq. Yol yox artıq. Hər kəs bilir ki, Paşinyan bu oyun yoxundur, bunu mən də bilirəm, sən də bilirsən, bütün Azərbaycan xalqı da bilir. Öpürəm Sərcan Atırıcdan. Qaçana maşınla vur gülləni başınla. Baxma gözünün yaşına, silah idirə başına. Olsa bir də qaşına, tumanı keçir başına. Xocalı da olanların qayıtdıqən başına. İrəli də deyil, hələ sevin dolu qələbə. Paşıq siçanın başı, ilişib tələdə. Eşəyinin üstünə doyunca yükləş hələdə. Erməninin olmamışdı, bu cürlə mələdən. Azərbaycan vətənim və müstəqildi ölkəm. Şəhidlərin qanıyla dəyişibdi görkəm. Türküm qardaşı türkdü, kürək yemə söykən. Üzbəyiz çıxma, mənlə qorxuludur kölkən. Ya Qarabağ, ya ölüm, başqa yol yox artıq. Yol yox artıq. Ya Qarabağ, ya ölüm, başqa yol yox artıq. Yol yox artıq. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. İti qovan kimi Azərbaycan əskəri onları qovur. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların səngərləri də Azərbaycan əskəri dayanır. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürürüz.